Kommunal borcu asan xidmətdə də ödəmək mümkün olacaq. Asan kommunal mərkəzləri fəaliyyətə başlayır. Bir zənglə işığın, qazın sönməsi və suyun texniki problemlərdən dolayı kəsilməsi kimi hallar həll olunacaq. Azərişıq, Azərsu və Azərqaza aid bütün xidmətlər asan kommunal mərkəzlərində göstəriləcək. Bütün müştəri xidmətləri asan kommunal mərkəzlərində vətəndaşlarımıza göstəriləcəkdir. Artıq vətəndaşlarımız vahid çağrı mərkəzi vasitəsilə istədiyi suallara deməli cavablar tapa biləcəkdir. Bugündən etibarən asan kommunal mərkəzlərinin yaradılması üçün təşkilati işlərə başlanılıb. Mərkəzlərdə xidmət Azərişıq, Azərsu və Azərqazla birgə təşkil olunacaq. Asan kommunal mərkəzlərinin ayrı, asan xidmət mərkəzlərinə yaxın və yaxud da bitişik binalarda fəaliyyət göstərməsi nəzərdə tutulub. Mərkəzlərdə ən müasir ödəniş üsulları tətbiq olunacaq. Bunlar asan xidmətə paralel mərkəzlər olacaq. Yəni ki, hal-hazırda asan xidmət mərkəzində bildiyiniz kimi indi də kommunal müvafiq kommunal xidmətlər göstərilir. Amma asan kommunal mərkəzi xüsusi mərkəz fəaliyyətə başladıqdan sonra bu xidmətlərin hamısı yeni mərkəzlərdə birləşəcəkdir. Nəzərinizə çatdıraq ki, sistem fəaliyyətə başladıqdan sonra kommunal xidmətlərin ödənişini onlayn və asan ödəniş terminalları vasitəsilə ödəmək də mümkün olacaq. Asan ödəniş terminalları ticarət mərkəzlərində, ictimai yerlərdə, bir sözlə insanların sıx toplaşdığı məkanlarda qoyulub. Kommunal xidmətlərin asan xidmətdə olması, ümumiyyətlə asan xidmət hər bir sahədə yaxşıdır da. Belə xidmət asan olduğuna görə yaxşıdır. Asan xidmət də belədir ki, hər bir şəraiti insanlar üçün yaradıblar, çox gözəl. Asan kommunal mərkəzləri aidiyyatı qurumların vəsaitləri hesabına maliyyələşəcək. Vətəndaşların gözləməsi üçün müvafiq rahatlıq şəraiti yaradılacaqdır. İnternet kafelər olacaqdır, uşaqlar üçün xüsusi yerlər olacaqdır ki, onlar özlərini rahat hiss edə bilsin.